لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Ölkənin mütəxəssis qadınları ilə görüşdə çıxışdan 30 noyabr 1993-cü il Keyhan qəzəli. Zəhra nübüvvətin və vilayətin xülasəsi. Həzrət Fatimə-i Zəhra nübüvvət və vilayətin xülasəsi və elə uca şəxsiyyətə sahibdir ki, insanlar onun əzəmətini və genişliyini dərk etməyə acizdirlər. O Həzrətin məqamı və dərəcəsi elə bir həddə idi ki, hətta onunla səmimi əlaqəsi olmayan şəxslər də ona məd söyləmişlər. Əhl-i beyt məddahları ilə görüşdə çıxışdan 26 noyabr 1994-cü il İslam Cümhuriyyəti qəzeti. İnsani paklığın zirvəsində olan gənc qız. Belə bir dünyada əziz Peyğəmbər elə bir qız tərbiyə edir ki, bu qız Allahın Peyğəmbərinin onun əlini öpməsinə layiq olur. Peyğəmbərin Fatimə-i Zəhranın əlini öpməsini duyğusal bir mənada izah etmək əsla düzgün deyil. Əgər biz onun qızı olduğundan və onu sevdiyindən əlini öpdüyünü xəyal eləsək, bu çox səhv və çox kiçik bir məsələ olar. Məyər belə bir dəyərli şəxsiyyət özü də ədalətli və hikmətli olan Allah vəhinə və ilhamına arxalanan insan əyilib qızının əlini öpər? Xeyr, bu bir başqa məsələ, başqa məqamdır. Bu onu göstərir ki, bu gənc qız dünyadan köçərkən 18-dən 25-ə qədər, 18 də deyirlər, 25 də. Yaşı olan bu xanım insani paklığın zirvəsində durmuş və qeyri-adi bir şəxs olmuşdur. Bu İslamın qadına baxışıdır. Bunu araşdırın. Həm mədəniyyətə, ictimai məsələlərə və baxışlara aid olan araşdırmalarda qadınların mədəni ictimai şurasının üzvü olan bu xanımlar bu iş üçün məsul şəxslərdilər. Həm də siz alim qadınların maraqlandığı elmi tərbiyələrdə bunu araşdırın. Qadınların mədəni ictimai şurasının üzvləri tibbi mütəxəssislər və məsul şəxslərlə görüşdə çıxışdan 25 dekabr 1991-ci il. Bəşər beyninin açılmamış tapmacası. Peyğəmbərin qızı doğrudan da bəşər beyninin və bəşər bilgilərinin açılmayan tapmacasıdır. Bütün insanları bir tərəfə qoy. Övliyaları da başqa bir tərəfə. Övliyaların sayı az olsa da, çəkiləri bütün bəşəriyyətdən ağır gələcək. Əgər ağırlığın və əzəmətin meyarını dünya həqiqətindən məlumatlı olmaq və Allaha, yəni bütün varlıqların mənbəyinə yaxınlıq bilsək, Allahın övliyalarının biri bütün qeyri övliyalardan və övliyaları çıxmaq şərti ilə bütün varlıqdan daha əzəmətli, daha ağır və daha böyükdür. Övliyaların və Allahın salih bəndələrinin sırasına baxdıqda elə zirvələr görürsünüz ki, o zirvələrin məna dünyasının digər böyük insanlarına nisbəti təsəvvür olunmaz və çox əzəmətli nisbətdir. Fərq aydın fərqdir. Nübüvvət tarixində hara göz diksəniz, bu zirvələr hər tərəfdən onları görəcəyiniz şəxslərdirlər. Ulul əzm peyğəmbərlər, bu qəbildən və bu həddə olan böyüklər. Onları yad etmək bizim üçün və mənim kimilər üçün dilin vərdişidir. Mənim kimilərin ürəyi, ruhu və canı bu mənəviyyatları dərk etməyəcək qədər çox kiçik, xırda və aşağıdır. Eləcə də uzaqdan zihinlərində bir təsəvvür var və onu dilə gətirirlər. Bu təsəvvür də onların öz sözlərindəndir. Lakin bu əzəmətlərin məcmusunda və bu böyüklərin arasında bir neçə çox nadir nümunə vardır. Onlar mədh etmək və danışmaq həddindən yüksəkdirlər. Onların biri Fatimə-i Zəhradır. Onu yalnız Peyğəmbər və Əmirəl-Möminin-lə müqayisə etmək olar. Əhl-i beyt məddahları ilə görüşdə çıxışdan 7 yanvar 1991-ci il.
hər cəhətli örnək. Fatimənin sözləri və hərəkətləri işıqlı nümunə. Varlığın tənəzzülü məqamında ruhani əzəmətlərinin fiziki reallıqlara qovuşduğu yerdə bu bəşər qəlibləri o mənəviyyatları və ruhları daşıyır. O zaman bunların dilindən çıxan hər bir söz, hər bir işarə və hər bir hərəkət geridə olan bizlər üçün işıqlı bir nümunə olur. Bu bizim Fatimə-i Zəhranın bu dünyada hansı zirvədə və hansı əzəmətdə olduğunu, məna və ruhani aləmində hansı zirvədə olacağını bilməyimiz üçün kifayət deyil. Düzdür, bunu bilmək bizim üçün bir bilgidir. Əgər kimsə aydın bilgiyə nail olsa, o da əməldən qeyri bir yolla əldə olunmur. Çox qiymətlidir. O mənəviyyatların xalis, aydın və səlis bilgisi hamıya nəsib olmur. Allahın böyük övliyaları onun bir hissəsini dərk edib görə bilirlər. Bizim dərk edib anladığımız miqdarı bizim üçün hərəkət və əməl nümunəsi olmalıdır. Şiyələr bu məqamı unutmamalıdırlar. Əlbəttə, bütün müsəlmanlar bunda şərikdirlər. Lakin, bəlkə də belə bir bilgi şiyə olmayanda az olar. Nəinki heç olmaz. Şiyə olmayan bəzi şəxslər də Əhl-i Beytə mərifət məqamında çox öndədilər. Amma bu miqdarı adətən və ümumi olaraq şiyəyə məxsusdur.